milli liderimizin doğum günüdür. Onu qeyd etmək üçün gəlmişik. Rəsulzadə Azərbaycan xalqının gerçək milli lideridir. 17 yaşından siyasi fəaliyyətinə başlayıb, ta ömrünün sonuna qədər Azərbaycan davası aparıb. Rəsulzadə azərbaycanlılar üçün əqidəyə sədaqətin, ardıcıllığın, böyük ideyalar üçün öz canını, ailəsini qurban verməyin nümunəsini yaradıb. Rəsulzadə bütün həyatını Azərbaycan davasına həsr etmiş, ən sonda gözlərini əbədiyən yuman zamanda 3 dəfə Azərbaycan deyərək gözlərini yummuş bir Azərbaycan sevdalısıdır. Rəsulzadə ağır məhbəs həyatında, işğalçıların əlində əsir olanda da Azərbaycan bayrağını bədəninə sarıyaraq qoruyub saxlamış, sonra da ardıcılları tərəfindən həmin bayrağın Azərbaycan Respublikasının dövlət muzeyinə qədər gəlib çıxmasına nail olmuş böyük bir dava adamıdır. Cəsur bir insandır. Bütün həyatı ilə azərbaycanlılara nümunə olan bir şəxsiyyətdir. Rəsulzadənin qurduğu cümhuriyyət çəhsüfü çox yaşamadı. Çünki onu çoxları sevmədi. Ona qarşı işğalçıların hər zaman xüsusi nifrəti oldu. Həm cümhuriyyəti sevməyənlər, həm Azərbaycanı sevməyənlər hər zaman ona qarşı oldular. Bütün Azərbaycan istiqlalının əleyhdarları ona qarşı oldu. Kim Azərbaycan istiqlalına göz dişdisə, kim Azərbaycan istiqlalına xor baxdısa, birinci Rəsulzadəni hədəf seçdi. Kim cümhuriyyətə xor baxdısa, Rəsulzadənin qurduğu cümhuriyyəti söküb yerində xanədanlıq qurmaq planı qurdusa, Rəsulzadəyə xor baxdı. Ona görə də bütün həyatını şam kimi millətinə yandırmış bu böyük fikir adamı, böyük ideoloq, böyük lider çox təəssüf ki, bu gün də haqq etdiyi qiyməti almayıb. Bax, bu gün biz bura gələnə qədər bütün yollar bağlı. İmkanınız olsa ətrafı çəkin, heç kim yoxdur. Onsuz da karantindir, biz də 5 nəfərlə gəlmişik. Yüzlərlə polis tökülüb. Nə olub axı? Rəsulzadə nə edib bu millətə? Bu millət üçün canını qurban verib. Oğlunu, qızını, həyat yoldaşını, anasını bu yolda itirib. Bu cümhuriyyəti qurub. Milyonların sevgisi onun sevgisini qazanıb və bu gündə onun abidəsi milyonların qəlbindədir. Ona görə də hesab eləyirəm ki, baxmayaraq ki, bu gün hələ ona borcumuz var. Onun bütün vəsiyyətlərini yerinə yetirə bilməmişik. Bayrağı ucaltsaq da, istiqlaliyyəti qoruyub saxlaya bilsək də, cümhuriyyəti hələ tam bərqərar eləyə bilməmişik. Amma bu xalqın ki qəlbində böyük bir Rəsulzadə sevgisi var, cümhuriyyət sevgisi var. Əminəm ki, nəyin bahasına olursa olsun, elə Rəsulzadədən dəyanəti, sona qədər təslim olmamağı, sona qədər ümidi itirməməyi öyrənərək o cümhuriyyəti də bərpa eləyəcəyik. Rəsulzadə haqq etdiyi dəyəri alacaq. Çünki Rəsulzadə bu xalqın sevimlisidir. Allah rəhmət eləsin, ulu öndər.